Baş sponsor Soundride, Global Traktorları, xüsusi sponsorlar Patron Tumları, Bizon, River Forest Hotel. Anons olsun. Yiyin için çevirin. Sağ ol, sağ ol. Bu bizim heyet değil, bu bizim dedemin ocağı değil. Maşallah. Ha, dedem çiftlerin görünü and olsun biləm ha. Dedem çiftlerin. Siz mənə tanıyorsunuz da şəfte necə oğlandı. Məndə yalandı, fırıldadı ola bilməz. Qətiyyən ola bilməz ha. Gelin, gəzin, maraqlanın, görün məndən ucuz qoyun satan var. Eğer olsa mən sizə bir dənə quzu qonaqlığı verəcəm. Bugün elə ona yığışmışıq da. Bildim de buna yığışmışsın. İndi bir dəfə oldu da o da ki mənni gördü sort qoyunuydu o. Sort qoyun biraz baha olur da ona göre. Onun rakip özü şahitdi. Onu spes zakat eləmişdi. O kadar sende pul hardandı ki sen spes koyun zakaz eləyəsən. Kimdə? Məndə. Yok sen de. Kəndliyə pul buraxan adam var. Ay. Qonşu kənddəndir. Qəşəng də pulu var. Qazdır da, şəfdə onu qazlayır. İçmədən, sən bilmirsən içmədən. Girmişdi istəsən içinə. Oğlum ölsəydi nə olardı? Mən sənə deyim, o qoyun var ha, sort qoyun. Sən bilin, o qoyunun banaları var ha, çok xoşbəxtlər. Çünki onların anaları 20 il, 30 il bir-birini seviblər, sonra evləniblər. Sən bilin, dişi canavar, erkək canavara deyir ki, qoyun gətirməyə gedirsənsə, həmən sortdan get. He. Geldim. Zülüm əlim gəldi mənə bax. Qoyun söhbəti eləmin ha. Neyniyəcək? Heç də qoyun söhbəti eləmin, yaxşı. Ay bu var ki sen bizi ne hesap ediyorsun? Yaxşı. Xıda vur. Yaxşı eləmə. Geldim Zülüm. Ay Zülüm əlim, xoş gəlmişsən. Ha gel de bayağı da signal vermir ha. Salam verəcəm, ay Zülüm əlim, nə deyirsən? Zülüm. Ha, ayıp da, ayıp. Ne dersen Zülüm əlim, nə dersin? Güncelelim ayıptır ne olur ha. Bəli. Kulak al. Bəli. Bu ne yiyip içmeye buna da kolaylık versen. Bunları deyirsən. Ha. Deyirəm, ay Zülüm əlim, gör qaynanın səni nə qədər çox istəyirmiş ki, Ha. gəlib üstülərin üstünə çıxmışsan. Sən bilirsən ki, mən səni qardaşımdan da çox istəyirəm. Sən mən üçün mənim qardaşımdan da əzizsən. Doğru. Mən bir dəfə hiç sənin qardaşımı söymüşəm. Düzdür, sizi də bir iki dəfə azlamışam, amma səni qardaşımdan da çox istəyirəm. Bilirsiniz nəyə qeyd edirəm? Ha. Ha? Gözünüz Ha. aydın olsun. Ha niye? Ay doğsun, aydın olsun. Ha niyeden oğlum? Bugün sizin kuzumuz dünyaya gelip gözlerimiz aydın olsun. Doğrudan. Balalıyım. Balalıyım. Bal koyun balalıyım. Doğrudan. Yani balacağım bir tane kuzu bana bak. Bir sen diyeceğim yani değil. Aa, ona göre yiyip içmeye Hey, versen. konak- Peki sen hardan müdür ben buraya geleceğim? Kim? Ha sen de. Şu yukarıda görmüşüm de. Doğrudan. Öylece gördün. Gece yatmıştım. Bir de gördüm saat hardasan bir 3-4 anası olardı ya olmazdı. Roza zergenli kendi girdi yukma şapıltıyla. Ne danışırsın? Tanımsın he. Bana dedi ki benim zülüm arda de. Ha bir dayan ha. Yuxuda gördün onu. Eşitirsən, nə tər dedi, mənim nə? Benim zülüm ona gelecek. Onun için süfra. Yani. Ha, dedi zülüm gələcək, 30 fira. Yani. Belə də dedi. Öyle de dedi. Mənim zülüm. Roza sana mənim zülüm dedisə, bundan sonra sana ölüm yox. Yoktu yok. Qulaq as, bu qoyunların biri balalayıb. Şimdi yavaş de yavaş. Şimdi biri banalayıpsa o birisinden hırda kadar razgom götürecek. Götürüblər, hə. He, şimdi hele ki biridir. Biridir. Bəli. Deyirəm, bəlkə də qoyunlara bax ha. Yok olmaz Ya. Ha, şimdi o təzə doğulub. Hekim demir ki mesela uşaq doğulanda 40 gün o yanına gidip gelme olmaz. Ona göz değer. Bu da öyle de. Bunun yanına gene 40 gün girip çıkmayasan. Uşaq göze gelir. Bu dakika bununla şekilzat paylaşsın. Üstüne göre smalik koyasan. Hə, gözlə ya. Göz değer bile geçen smalik ağzında da soska. Sen ondan sonra bir kendine bunlar için bir tane geçen istili peç al. İstirik peki. Geçeleri olur ya, geçe evi kızdırır ot kimi. Ha, alım da. Çövürürsen o yana, çövürürsen ondan. Ne oldu? Ha, bu nə vicdansız adamdır. Kim değil o? Ha, bu həmin o şərəfsiz də. Fidi, yenə zəng edir. Ha, necə bunu görən gözüm yox da, öldürüb də bu, öldürüb də. Səhləm gedir sifətindən. Ay can Fidi müəllim. Ya böyle Sen- Ay Fidi müəllim, sizə demişəm də narahat nə deyir? Ne deyir? Günün 24 saatı zəng eləyə bilərsən. Sen. Anekdot, danışın. Papagay bazara gedir. Nə danışın? Kim gel? Ha, hələ o yeri döyür, gülməli yeri döyür hələ. Hə, dur, dur. Ha. Aa,
Yəni. Kimsə gedir, papuqay almağa gedir bazara. Kimsə papuqay. Kim. Mənim başım çıxmır. Bazarda gelərsən, nə bilim, kartof alasan, pomidor alasan, xiyar alasan, soğan alasan. Bazarda bir papuqay var. Heyvan bazarına gedir. Ay Fidi müəllim, bu nə daha öldüm. Gözümün yaşı gəlir. Papuqay bazara gedir. Ay yox Fidi müəllim. Yığın hər gün mən anekdotdan sonra mənə xoşdur. Gününüz uğurlu olsun. Var ol Fidi müəllim, var ol. Çox sağ ol, çox. Hadi rədd ol da. Yalandan gülməkdən bu. Bütün alnımın qırışları açılıb. En güzel anekdotu siz danışırsınız. Sağ ol. Süper. Oy. Geldi. Salam Ayzili qardaş. Salam. Şəftə, Bəli. bu uşaq doğulmadı. Bu 9 ay keçdi axı. Doğulmadı bu uşaq. Bizim uşaq demişəm də 11 aydan sonra dünyaya gələcək. Bu deyəsən futbolçu olacaq da 11. Dur da. Nə? Mən uşaq yecinka uşaq olacaq ki, dünyaya gələn kimi dil açıb danışacaq. Səni də qoyacaq qabağına. Nəyi var da anlayacaq. Deyirəm gedək. Yəni. Qoyunlara baxım. Şimdi yox, tələsmə. Deyirəm onun yanına girmək olmaz da körpədir, balacadır. Şəftə, Bu nə? qoyunları maşına yükləyək. Nə qoyun, başa düşmədim, hansı qoyun? Ağsaqqal, pulunu verib qoyun alırıq da. Elə danışırsan ki, elə bir ki, oğurluyuruq. Duyan ha. Şəftə, mənim qoyunlarımı satırsan ha? Yox, bu sən fikrini düz izah edə bilmədi bu. Ulan az danışma. O mən izah edeyim. Sizin qoyununuza bir elçi gəlirlər, o biri fermadan. Sizdə sort qoyun daxı. Elə ki buradan götürür, apar orada cütləşdirir, onlar bala alır, sonra gətirir qoyun yerinə. 5-10 manat orada mənə hörmət edirlər. Güzel. Zülü budur. Bəli, bu zülüdür. Sən deyirdin ki, qazlayıb onun qoyunlarının dalına keçirsən. Kimin ha? Kim deyirəm? Mən. Şəftə. Kim? Siz məni qazlayırsınız. Şimdi yox. Məni qazlıyorsunuz. Yox. Sən ola sən bu dəqiqə. Geç kamağa. Sözü demişsən geç kamağa. Geç kamağa. Geç kamağa. Nelen? Yok, Yavaş. Koyma. Yok. Vay dedem vay. Gitti deydi koyuna. Sen neyine dön? Sen o koça ne zaman verirsen? Evimiz yıkıldı konama koyun fırlanın yerden. Vay dedem vay. Koyun öldü. Neyine dön? Söyle ben. Koyun öldü. Koyunu vurdu. Koyun öldü. Vay. Yazık Bu ne de, bu ne de. Yürü benim sen Sana. kaç. Sen tutanlar geri kaç gizlen. Doğrudan geri. geri. Sizden kaçın geri. Ya danışma. Sallar beni. Sanlar seni. Ya danışma sana. Koça ne diyeceksin? Koça ne diyeceksin? Hey Diana. bu sort koyun lan. Hey bu Diana. sort koyun. Deyirəm, adam son qəpiyinə kimi xəşləyir bunu. Ay canay, bunun dalına bax, qabağına bax. Dur. Kimin dalına qabağına bak. Sen burada görüntü kilməsi danışırsan münasib. Bura bax. Hansı qızdır o? Bura bax. Lovolun modellərinə baxıram. Ay Nisə, bəs sizə bu qısqanclığı da. Tutar da bir yerə qoy da. Buna bax Nisə, deyirəm, qiyməti də münasibdir. İmkan ola birini alam. İşləyəm bütün günü. Özə kreditlə də verirlər. Doğrudan münasib. Al. Doğrudan. Hələ mən də ona görə gəlmişəm ki, mənə traktor sürməyə öyrədəsən. Ay Nisə, bura bax. Bu traktor kişi üçün. Bax sən get kəndə, kəndin uşaqlarını yığ, ingilis dili dərsi keç, yemək bişirə qeybət elə. Bu işlərlə məşğul ol sən. Bu mənlikdir, bu iş mənlikdir. Məni o, kanalini şkatur kimi vuran padımayak bazularından səp salma, bildin? Yaxşı. Öyrət də sürüm də məndə, nə olar? Ay bala, sən get öz işinlə məşğul ol. Bu sənlik olan iş deyil. Nəsə, geri get, mənim işlərim var, gedim həll edeyim. Eşidirsən, sən birinci qez qardaşınla aronda olan problemləri həll elə, bildin? Ay qız, mənim qardaşımla nə problemim var axı? Heç bir problemim yoxdur. O qədər onlara inanırsan ki, o filə oxşayırsan. O dəfə yadında hamamdan çıxdın, çiməndə. Hə? Qayıtdı sənə dedi, həmişə təmizlikdə. Ha, həmişə təmizlikdə. O mənası bilsən nədir? Nədir? Yəni heç vaxt təmiz olmayasan. Yəni sən təmiz adam deyilsən. Yatmısan. Yox, ay qız, yalandan danışma. Dədə-babadan biz görmüşük ki, hamamdan çıxan adama həmişə təmizlikdə deyirlər. Yəni mənim qardaşım o dərəcədə. Yo, inanmıram sən. İnanmırsan. İnanma münasib, inanma. Bax mən də özümə söz verirəm. Bundan sonra nə sən qardaşınla dava verəcəm, nə də elti ilə. Ürəkləri gör, nə qədər isti qalsın bizim evdə. Ayıb yox. Doğrudan deyirsən, Qoy Nisə. qalsınlar. Sən halal. Mən həmişə demişəm ki, mənim nisəm səxavətlidir, ürəyi açıqdır. Bax, sənin bu ürəyi açıqlığına görə bu dəqiqə sənə traktor sürməyi öyrədirəm. Doğrudan deyirsən. Hə, Nisə. Mənim filim, çox sağ ol, münasib. Ay da necə sevindirdin məni. Akdeniz akşamları bir başka oluyorken Akdeniz akşamları ritmin de yok, ritmin de yok. Toparın alüminium qacanı. Əla ritm tutmaq olur bunda. Bir bu qacandır, bir də Çaxıgilin həyatının darbacası. Əla ritm vurmaq olur ondan. Bir gün çıxardacağım o darbacanı, aparacağım özümlə toyları patladacağım özüm üçün orada Tamam da. Bana bazıları kartof ver oradan. Kartof, Kartof ver. gələ.
Sənə bir yemək pişirimçin. Bir yemək pişirimçin. 5 parmağın, 5'ini de yala. Soğan da ver. Soğan. Dele. Orada götür. Yumurta da ver. Ruç, sen daim mənə yordun ha. Özümü lap taksidə çapırımı çimit eləyirəm. Bir gün motorum tutuq verəcək, qalacağım əlində. Sen narahat olma. Sen narahat olma. Senin motorun hiç vaxt stuk verə bilməz. Hı? Nədir bu? Patron. Patron, ay sağ bak mən sənə kimyəvi qatkısı olmayan, soyuq sıxılmış, təbii patron yağı ilə yemək pişirirəm. Sən heç vaxt stuk eləmərsən. Xoşbəxt səni, xoşbəxt. O hardan tapmayacağım? Nəyi? Sakin. İtin ağzını açtırma üstümüze. Sənindir. Anası gönderip koyup kaldı elike. Xeyirdi mi ki? O gitsin biz yemeğe gele şey yoktu. Götürmüşəm bundan geçe yemeğe pişireceğim senin için. Mənə bak. Qulaq as, yaxşı yadıma düşdü. Qardaşıma deyirsən ki, eşidirsən məni? Fikri məndə olsun. Kəndədir, kəndədir. Qardaşıma deyirsən ki, evi satırıq. Pulunu ortadan bölürük. Gedirik Bakıya, Masazırda, düz centrdə, düz mərkəzdə. Ev alırıq, yaşayırıq, yaxşı. Özü ölürəm. 5'in 3'ü. Bak 5'in 3'ü. Belə balkondan ki belə boylanırsan ki, belə baxırsan ki. Ruç, özümü ipli davul alaram. İpli nə? Davul. Davul. Dünə davul. Davul dedərəm toylara. Toy da olmaz, dedərəm de Qarabağın oyunlarına. Badırım, dambadırum, Qarabağ. Vurmağa belə Dum dum. Açı yok, yok. Ra. Davulda pul yoktur. Davul dedi. Ondan sonra bilirsən ne edirsən meydan? 15 tane nağara alırsan, bırakırsan aboroda. Özün çalmaq şərtilə. Bu toyda 15 dəqiqə, o toyda 15 dəqiqə, bu toyda 20 dəqiqə. Belə yox, bax belə qazanarıq meydan. Pula pul deməliyik. Canım. 10 dənə nağaradan 15 manatdan laqapetə də dedərdim mən. Laqabet nədir? Çığ deyəm biləm, çığ. Tani. Tığ nədir? Sən heç birini deyəməyəcəksən. Bir dənə öğünü deyirsən. Hepsi Gel gör sen. Çağ Geç çevir. aşağıdan un getirmeye çalış. Çağ çevirəm, bak Git damla deyəm un biləm. getir, geri. Çani deyəm biləm də. Ayda. Yavaş yavaş kalk. Ay sağ ol. Bak bir oraya ayağı koy, birini de buraya koyursun. Sonra bak o açarı kodlayırsan. Açarı Zamoka aç, ay sol. Onlarla idare edirsən ha. Hə. Ay sol. Ayağın da burada olsun ha. Qorxuram, Korkma, bakıram. Kodda. Ay sol, gedəcək yavaş yavaş. Bunu qabağa. Aynısı. Ay kız. Ay sakla. Aynısı. Sakla. Aynısı. Ay sakla. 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 Oğlum bu ne çıkınaldı içeriden bip bip bip. Meydan ne olup? Can canım. Meydan Gel buraya görüm. ne olup? Şöyle bir de. Ha. Ya o paddelka paltarlarımızı yığıb, çıxıb rədd olub gelirsiniz evdən. Gərəyimi verirəm traktörün qabağına. Nə siz qalırsınız, nə də biz. Azim. Nədir? Suiti. Gör nə dedi? Yazdığın dualar keçmədi. İndi üstümüzdə traktorla gəlmisən. Belə də ki çıxmırıq. Çıxmırıq. Çıxırıq. Çıxmırıq. Çıxmırıq. Kür Bu sən- evdə bizim də payımız var. Meydanın da payı var, mənim də payım var. Payvuz var. Bəli. Payvuz? Nədir payvuz? Necə yəni? Dağıdıram eviyə. Necə? Karnizi, şpirkaların kimi alıb, yadınızdan çıxıb. Vay vay vay. Çək bu. Kimə deyirsən ha? Mən. Sənə deyirsən. Sənə. Dağıdıram. Gəlib çatdım. Sen buna göre traktör sürmeyi öğrenmek istedin ürəyim. Əfruc. Ha belə şeylərə görə sənin nağara çalmağı öyrətmirəm. Dör sən. Nəyə görə? Dör başından oynatıb o. Sən də normal danış da. Bilmirsən gripdir, bilmirsən xəstədir. Çığ deyəm biləm də çığ. Mənə deyirsən becəm o? Arada bir dəqiqə deyən olsun. Mamont təründən danış, mamont. Külü başı. Mamont da da. Mamont filin atası. Cəmala. Kimin atası? Filin atası. Yaxşı görüm. Görə bilirsən. Ada sən də deyə bir dəqiqə. Bana bax, bu dəqiqə traktorla ya sənin üstündən keçirəm. Ya bunlar evdən rədd olub çıxıb gedirlər. Ya da bir sökürəm. Ya da ki. Hə. Üçüncü variantı da var mı? Hə, üçüncü variantı nədir? Ya da çıxıb gedirsən bu evdən. Az sırtıq olma, yığı çıx get də. Yaxşı da nisə ürəyim. Ya da ki nə ürəyim. Ya da ki bunlar bizə kirayə pulu verəcək. Hadi. Mən razı. Verəlim, biz verəlim. Acara razı. Kim verəcək kirayə pulunu? Kim verəcək? Necə yəni? Dayandı, sən dayandı. Mən bilmirəm ki. Benim çıxır yerindən. Yaxşı ya, əsəbləşmə. Neçə vardı? Buyurun, buyurun. Buyur. Buyurun sən. Bu da birinci ay. Birinci ay. Kirayə pulu da. Bunlara pulardan. Az kim verəcək? Qardaşı sağ olsun. Münasib. Mamont münasib. Ki, Mahmut, Minaş. Qaçım Ada bunu. sen vermişsin. Mən ona Ada pul sana verdim. demedim. Demedim. Mahmut. Verin Ha? Zülfikar müəllim, olar mən sizin telefonunuzla zəng verim, söz soruşum. Mənim telefonum elədir ki, yanından kişi səsi gələn kimi telefon sönür. Sen ne tel adamsın ha? Neden? Apar bunu ver gözəllik salonda kimsə işlətsin. Beşə kişidir, jeniski telefon işlətir. Ne ola, ben yığım Gəl, deyirəm. gəl, bundan yığ. Alo, Mübariz nətər səndən var nə yox? Mübariz qohumda nə qədər işləyən, işləməyən var, hamısına dinən pravasını götürsün gəlsin Sandright şirkətinə. Hə,
Ayda 1000 manat maaş verir, bütün xərcləri də öz üzərinə götürür. Taksi sertifikatı olanlar da pravan götürüb gəlsinlər. Bibigilə salam dinən. Sağ ol. Danışdın. Danışdım, Eşidirsən? Bəli. Gələ bunu. Bütün qohum, tanış, kim varsa, He. hamısı gəlsin. He. Amma pravası olanlara. Bildi. Mənə müraciət eləsin. Bizim qoşun Sandrat işləsin də. Sandrat çoxlu sürücü axtarır. Bir dənə də ver yığım da. Ata dedin də. Yox, deyim ki, qol məqrəbənin üzündən öpsün. Yadımdan çıxdı demək. Ha, bu gizlədir rəddələr buradan ha. Baş sponsor Soundtrite. Aa, kətdə. Mənim ərimin hörməti sənin ərimin hörmətindən çoxdur. Gözünüzün içinə kimi yalan deyirsiniz. Asker qədər deyirsiniz. Mənim ərimin sözünün qabağına heç kim söz qoya bilməz. O da yalan deyirsiniz. Kim sənin başın Kim sənin başın var? Yoxsa mənim ərimin fərasəti sənin ərindən 1000 dəfə çoxdur. Pulu da çoxdur. O düzdür. O düz. O da Ərvin öz hesabına yox Lovell traktorun hesabınadır. Hə, Lovell traktoru dünyanın 120 ölkəsində tanınır. Torpağa sevgi şüarı ilə də yaranıb. Ona görə də Ərin onun hesabına gedib qabağa. Gözün çıxsın elə, gözün çıxsın. Gözləri azdanır. Az, sənin Ərvə mənim gözüm deyə bilər, amma Lovell traktoruna heç vaxt dəyməz. Çünki Lovell traktoru uzun ömürlüdür, keyfiyyətlidir, qənaətçildir. Qiyməti də münasibdir, kreditlə də almaq olur. Bildiniz? Baş sponsor Lovell traktorları. Kələm dolmasının iynə var. Kələmi qaydasında, əti qaydasında, qazanın içinə boş qabı da əla qoyub. Gəl ki, bax, kişniş biraz tez dərilir. Göyərtə o deyil. Əminətcəm, mənim cəmi yeməkdən daha ki, mədim ağrıyır. Akşam toyda çox vurmuşsan, qaqa. Yox, Əminətcəm, arvad nə pikirdi? Qoydu qabağıma, giyirəm. Gəl ki, sonra mədim başlayır ağrımağa da, vurulur. Gəlim, məmnədəndir. Mən bu arvadı Əminətcəm, səhv aldım. Nə pikirdi, qoydu qabağıma, yiyirəm. O yiyən kimi başlayır mədim ağrımağa da. Yox, qaqa, elə demə. Sən arvadı düz almırsan. Evə yağı səhv almırsan. Deyəm bir dəqiqə. Nisə? Ay Nisə, o patron yağını gətir bura. Bulur, içəri belə. Bu yağını içəyəsən. Yum, deyirəm mədim. Meydan qardaş. Bu patron yağından alıb bunu verirsiniz Əfruz bacıya. Yeməkləri bu ilə bişirin. Heç vaxt mədəmiz ağramayacaq. Çünki bu yağ orqanik, qatqısız, soyuq sıxımla əldə olunan yağdır. Münəccəm, mən də deyirəm, arvad deyəcmək lazımdır. Akacı bıçqa yağı deyəcmək lazımdır. Bəli. Yəni, çabacı baxım ona. Bax. Ümumi patron. Xüsusi sponsor Patron tumları. Yaxşı zakaz oldu bu. Biraz pul yığım. Yaxşı eləyəcəkdi yəni, aparacam səni. Aparacam oralara. Ay bəxşiş, gəl gedək evə də. Sənə əla mürəbbəyinə çay verim, şeirləri evdə yaz. Ay qız yığışdır bu sənə mürəbbəni. Mən evdə benim şeir yazıram o qaranlıqda. Niyə olmur? Olmur da işıq pulu gəlir axırda. Başa düşmürsən? Sonra axırda olan mən olur. Özə bu zakazdım, onu yaxşı yazmalıyam. Hə, bu qəbrin üstə şeir yazımlar o zakazlardan. Bu kişidir, 95 yaşında maşın vurub ölüb. İndi deyirsən bizi də vursun. Az yaxşı da. Ay gəldi, gəldi. Nə gəldi, kim Ay gəldi? qız gəldi. Nə? Gəldi də, təbim gəldi. Vur yaddasan, yaddasan vur. Vur, yadda saxla. 95 yaşında ölən bəxtəvər, ömrünün sonunda burada görüşdün. Sən evdə xudmani ölə bilərdin. Heyf ki, axırda pis yola düşdün. Övladlarından xatirə. Nətən şeirdir? Əla. Yaxşı da, eşidirsən? Badirəm, belə zakazlar gəlsin. Sənə söz verirəm, pul yığıb sənə aparacam Antalya'ya. Orada atara qaçdı. Bax, sən nə deyirsən sevgi? Nə oldu? Telli. Nə oldu? Ay telli. Nə oldu? Vay. Vay vay Çakmanı vay. telli. Ayağı. Teşekkür geldi. Ayağı. Bu nə də? Ne oldu Kuda, ne oldu? Ah. Deyirəm Kuda narahat olmaya, hər işdə bir xeyir var. Gedirdik sizin qapınıza, oğlumuza sizin qızınızı istəməyə fikir ver. Nə xeyir? Ne oldu? Bu da xeyir. Bu da şəhəri vurdun, şirkətələdin yolun ortasında. Əşi narahat olma da, eve piyada getmək desən ki, maşınla aparacam səni də. Evə yox, xəstəxanaya aparmaq lazımdır. Başıma dolanım. 30 liraq maşına, aparaq xəstəxanaya. Birdən nəsə olar. Yox. Neşə? Gedmirəm xəstəxanaya. Neçə? Evdə özüm sağalacam, aramam. Şair adamım. Əşi şair narahat olma. Şairə nə lazım? Nə lazım? Təbiət, şeir, özüm sağalacam. Əşi bildim şair qurban olum. Təbiətin də öz yeri var, gözəlliyin də öz yeri var. İndi əzilmisən də. Rasxodlar mənliydi, dur gedək. Teşekkür. Rasxodlar sənli. Hamısı mənliydi. Doğrudan. Canımsın. Qulaq as, rasxodlar mənlidir. Kakras ki, özümüzü yoxlatdıraq diyərimizi, böyrəmizi. Bir də 10 il əvvəl yadımda
Məndə biraz balaca problem oldu, ürəyim ağrıdı ya. Kakasonu yoxlatdılar gedək. Əşi bacı sən deyən, sən narahat olma. Teşekkür burada dözüm kaldıracağım. Teşekkür kaldıracağım. Teşekkür kaldıracağım. Mənə bax, başından dəydim. Yo, qısım. Bəs başında hiç böyle üç bucaqdı. Kolumu tut da, hadi yıkılmışam. Qaldı. Yavaş. Kömür, tələ tutun məndən. Ağlın başındadır. Ha, belə Bu neçədir? Bu neçədir? Sende mi iki? İki bilir. Bilir, ot maşına. Asas. Koy bagaja, bacı koy bunu bagaja. Şeyler, bagaja niye? En rahat buradır. Ben Yumuşak. boyda şair bagaja. Gel buraya, gel tut onu. Ha? Tut onu. Tut onu. Gel buraya. Sağ ayak. Bunu helali bacı sakla zahmet olmasın. Bu nedir? Batar kişiye. Vay Otur. vay. Etiyan bu gözde. Bunu da sen sakla. Bu Girin nedir? ağzına. Kül benim var. Gel buraya. Budur şair. Bunu da zahmet olmasın. Soğuk. Gel buraya. Yavaş. Gir bir. Yavaş. Gaf verme. Aslan ayağım dur. Teşekkür. Aslan ayağım. Vay ayağım. Beni bu hala salanı atasına lanet. Mənə bax, Ayquda, o atasına lənət sözünü bu zibil atansın demirdilər. Zibil atansın. Hə. Telli bu sözləri yadında saxla, kitaba əlavə eləyərik. Maşallah olsun ey şairə. Ayağı gipsdə olsa da yenə də təbi gəlir. Şeir yazmaq istəyir. Nə? Ayağım gipsdədir. Sən məni nə hala saldın ay sevgi? Əla şeirdir. Və bu şeiri davam et. Yox, şeirdir. Şeirdir? Yox. Ha, elə bildim şeirdir səni. Narahat olma Ayquda. Mən ölməmişəm ki. Sağaldacam səni. Bir həftəyə olasın dəmir kimi. Dəmir demişkən, yol gəlmişik, yanıram üstündən. Dəmir podnusda çay gətir də bizə. Gətirmə Telli, gətirmə. Say bəhanədir. Bu padnuslara aid. Elə şey olar. Heç olmasa su gətirin. Su, yox, su gətirmə. Get solpa kəs, toyuq kəs, süfrə at. Elə barmaq qoymağa yer olmaz. Hadi. Bunun başı da deyəsən xarab olub. Gərək başını da göstərərdik. Narahat olma, başım saat kimi işləyir, lap əla işləyir. Sən get süfrəni at, narahat olma. Xərcini sevgi verəcək. Mən başa düşə bilmədim. Sevgi nöş verməlidir. Çünki verməsən səndən şikayət edəcək. Qəşəng şeydir. Bunun davamını yaz. Şeirdir, həqiqətdir. Sən narahat olma. Mən şairəm. Bir də gördün ki, təbim gəldi, başladım polisə izahat yazmağa. Necə lazım? Sən elə oğlan dörsən. Sən elə panyatkanın yiyəsi dörsən. Sən gör kimin qudasısan. Buna bax, teşekkür. Sən elə şey eləməzsən. Yerəm. Vay. Nə planlarımız, nə arzularımız var idi. Aparacaqdım bu cici Türkiyəyə, Şırlankaya. Öz evə ət alacaqdım. Göndərməyərdim, ət almağa gedirdik. Zəhmət çək, hamısını sən elə, xərcini sən çək. Ged ətimizi al. Telli, ged bütün otaqların işığını yandır. Yeməyi də öz qazımızda pişir. Şükür, cehiz gətirdiyim qazda yemək pişirəcəm. Şayət eləyəcəm, ha, baxarsan. Aşı get kimə deyirsən dinən, hə? Sən öləsən. Çiynimlə döyəcəm indi səni. Doğru da. Hə. Onda hazır ol. Görək. Hala telefon. Mən səndən qorxmuram. Necə? Erkək kobra oturub burada. Göründü kobranın etdi şeylirlər səndə bax. Buna bax. İndi bax. Ona mı? Bax indi. Diyan. Bu kimdir? Kimdir? Salam aleyküm. Aleyküm salam. Ben polis kapitanı Mustafayev Rəşad. Polis... Hələ Kakraz mən sizə zəng edəcəkdim. Yaxşı gəlmişsiniz. Mənim şikayətim var. Elə sizin özünüzdən şikayət var. Sizi aparmaya gəlmişəm. Hacı, nə şikayət ediblər ki məndən? Bir baş daşının üzərində şeir yazmısınız. Orada mərhuma qarşı nələyiq ifadələr var. Mərhumun nəvəsi sizdən şikayət edir. Ola bilməz, mən elə adam böylə. Bu kimin... Dura bilmirəm, xara getsin. Bu kimin işləridir? Bəlkə sənindir. Sənin deyil, Sən elə sənimə. Şu görməyin elinə dartaram burnundan sürüyə apararlar. Nə deyirsən? Dedim sənə. Duran verəmə, ay qız. Telli, dur. Nə oldu? Dur otaqların işığını söndür, çolupanını da atma eləmə. Sən dur. Vay. Baba. Nə bana? Polis bəni şair, vay ya. Bana bak. Gəl də. Geldim Zülü, geldim. Ha, bu nə də? Mən sənə dedim ki, Ne? gələndə mənə batreyka al, He. özümə də nə istəsən al. Gülüm elim, özümə patron tumu aldım. Sənə də nə istəyirəm onu. Bildin bu qədər patron tunu neyinirsən? Ne değil, birincisi patron tumu çok tatlıdır. İkincisi tadından doymak olmur. Üçüncüsü de səyənə kimi tutduysan adamın yoxsu da gelmiş. Sənə görə eləyirəm də. Canavarlar gəlir qoyunlara aparmağa. Səyənə kimi tutduyram. Görürlər ki yatmıram. Deyirlər ki biz getməliyik. Simindi ayın qabağında ulamalıyıq.
Çıxıb gedirlər, Orada. Onda bir ikisini mənə ver, axşam Roza Zərgəri canlı yazacaq TikTokda. Hə. Oturum baxımda heç vaxt sattıramıram. Xüsusi sponsor Patron tumları. Ha, bu yenə nə istəyirəm məndən hə? Bəli, Fidi müəllim. Bəli. Ha, anekdot. Təzə. Ha. Ha, hələ başlamamışsınız, ha, bildim. Gülməli yeri qabaqdadır. Ha, bu. Rajok. Rajok. Ha, mənlə deyilsiniz. Ha, yanımızdakı ilə danışırsınız. Ha, başa düşmürəm, Fidi müəllim. Anekdot danışırsınız, yoxsa yanımızdakı ilə söhbət edirsiniz, satıcı ilə. Ha, biz ona deyirsiniz. Aa, biz ona deyirik. İnanırsınız, əlimdə bizon var. O da eşitdi, onu da gülmək tutdu. Ha, bu sözləri hardan tapız, bu gülməli sözləri? Ha, oldu Fidi müəllim, oldu. Hadi dur, cəhənnəm oldu, gic yığır hər gün. Anekdot belə gəldi, rajok belə getdi. Gic anekdotlar danışır. Gülməli də deyil. İmkan benim əldə bizon içməyə. Xüsusi sponsor Bizon. Səndən duymaq olmur. Nə olur olmasın. Adam mümkün deyil səndə qalmasın. Elə rahatlıq verirsən mənə. Mən də otaq vurğunam sənə. Bu sənə qurban olum. Mənim üçün yazmısan bu şeiri. Çox sağ ol. Ay qız, otelə yazmışam bunu. Görmürsən deyirəm otaq vurğunam sənə. İnandırım səni. Mən bu oteldə qalanda hər gün şeir yazıram. Şeiri yazarsan da İsmailin ən yaxşı yerlərindən birindədir. Havası təmiz, yeməkləri təbii, otaqlar gül kimi əla, qiyməti də münasib. Ha, doğrudan. Görə buranı da əlavə edin, bunları da yazın. Xüsusi sponsor River Forest Hotel. Ölürəm də Qarabağın oyunları içində. Ağıllı başlarım, Çelsin yaxşı qardaşlarım, bütün alı kaşlara salamlar olsun. Salamlar olsun, salamlar olsun. Fıştırığın gelsin, fıştırığın. Hadi git. Ne gider, sen vurmuşam. Sen, vəziyyət mi sən nədir? Jevle kuş, indire kuş. Ay, yaxşı da. Başqa elə bir vəzəri keçirdirsən. Nə tərsən? Sən getmədin əlcək almağa. Dev içib gəlmirsən. Ay yox, ana başıma iş gəldi ha. Sən canın üçün getdim, yolu keçəndə bu piyadalar üçün zoğal arağı qoyurlar, xət. Zoğal, piyadalar getmək üçün. Hadi git, belə. O, zoğal deyil. Hə. Zolaqdır, zolaq. Zolaq? Hə. O, mən o neçə gündüz zoğal bilirəm. Necə adamsan, necə adamsan. Getdim, durdum orada. Görürəm qabaqda bu materiallar satılan yer, üzböz. Belə baxıram ona, bir böyle baxın görüm ona yazıblar xaç var. Xaç var. Xaç var. Sınağa bax, çətinliyə bax. Oraya getməliyəm, xaç da burada. Xaç da burada. Dedim ne yiyeyim, bu hansına dedim, götürdüm dedim ki ekti bekti bilmirəm, laləni dindirmirəm. Lalə yaman fıstıdır, Hüsalenin dostudur. Düşdü xaça, getdim yedim xaça, yerim mən. Sən də getdin. Ayda, ürəyim xaç istədi. Ara bir sən nə xaç idi, xaç elə pişirmişlər. Bu inəyin qardaşı gəlsəydi oraya, deyərdi ki, yaxşı eləmişsiniz mənim qardaşım belə pişirmişsiniz. Belə xaç idi, əntiqə kley kimi. Nə inəyin qardaşı? İndi evin yiyəsi gələcək, onda neyini yiyib biz? Sənə deməmişəm, içmə də. İçki ilə iş düz gəlmir də. Mən onu çoxdan bilirəm. İşlə içki düz əmələ gəlmir. Mən o vaxtı işləyirdim, yaxşı işləyirdim. Gördüm ki, işlə içki əmələ gəlmir, işin başımı buraxdım. Oturam xırda vururam. Eləmə də, eləmə. Canım için. Yağış yağır ha, çiskin. Pencereden belə baxırsan, uy lələ. Gedir də onda. Sodur ki, əlcən puluna iştinə. Hə. Əlcən özünə ələ keçirməli idi, pulunu yox. Nə olsun ya, mən deyirəm xaç, sən deyirsən əlcək. Deyim bir dənə təsəvvür edirsən, gör mən düzgün eləmişəm, yoxsa yox. Bravo, oturdun, belə kalçuk qablarına zavod çörəyi gəldi. Ayda. Vəzəri göy soğan gəldi, içində nar soku sıxılmış. Hə, nar. Nar dənələnmiş duzla, üstünə quru nanə. Bravo, sirkə. Qaşıqla tıxırsan o xaşın içinə. Ana bilsən nə gedir, uy lələ. Həyatdır da, həyat. Xaçdan danışma, tükürən biz olur. Xaç yeganə yeməkdir ki, sən o ayağına geysəni. Düzdür. Ümumiyyətlə xaç var ha.
Xaç bütün yeməklərin şahıdır. Məncə də. Ha, xaç var ha. Bütün yeməklər bir qırağa, xaç bir qırağa. Təsəvvür edin, xaç günəşdən qabaq gəlir. Səhər neçədə xaç 5-də gəlmir, günəş neçədə gəlir? 7-də. Ha, ondan qabaq. Xaç günəşdən qabaq çıxır. Tamam, Düz də, heç bunu bilmirdim. Ağlıma gəlmirdi. Düz deyirsən. Amma mən içki ilə qurtardım. Düşün. Yox, deyirəm sənə, mənə demə daha Ha, içək. orada bir dənə sağlığa içdim, bir sənə sağlığa içdim. Deyəcəm tutarsan. Dedim ki, bunu da içirəm, ürəyi xaç istəyib, arvaddan qorxub, yeyib içməyənlərin sağlığına. Yenə mən söz atırsan. Ay, qorxursan arvad. Yox, yox, mən arvaddan qorxmuram. Bax, qardaşım, bu inciyirəm səndən. Yox, demə mənə o sözləri. Yox, mən sənə deyim də o hörmətdir, izzət. Ne oldu? Mənə zəh gəlmir. Gəlir. Yox, lan, Bu ilərə. Ora arvad yıxır. Yox, yox, yox. Görmüsən bax. Ya Rəbbim zəh gələcək. Yox, dərman atmalıyam, narahatdır. Bəlkə dedim ona görə yığar ki, dərmanın vaxtıdır axşama. Gel içeri, içeri gel. Gel içeri. Gəl, gəl, mənimlə geçər. Gel. Məhəllənin tinin dönürsən, spiritin indən yanmaq olmuş. Bizim qonşular da şikayət edirlər ki, ustalar bütün gün qışqırır. Qaldır, qaldır. Götür, götür. Nə məsələ? Gedər, gedər. O qonşular deyir. Bəli. Müəllim şey deyir də, müəllim biz daş qaldırırıq, sement qaldırırıq, ha onu deyir. Bir də bu zərafət kişi, o qonşu da Bəli. araq çəkir, onu deyir, vurur. Qaqras xəstələnmişəm. Axşam yeyim gərək. Deyim ona. 100-dən 150-dən götürüm. Müalicə üçün. Xəstələnmisən? Ora bura baxma, bura bax. Mən sizə çertoz vermişdim ki, evi çertoza uyğun tikin də, düzdür? Bu çertozda ev yumrudur, yumru. Siz bu evi nə üçün kvadrat tikmişsiniz? Ay müəllim, bax qurban olum. O dəyişəcək də, o dəyişəcək. Məsələn, o bəzi qızlar var, bəzənməmişdən qabaq bir cürədir. Bəzənəndən sonra görürsən, best model 2026. Ay, Bəzənəndən sonra. İndi bu da bəzənəcək olacaq sən deyən. düzdür də, kosmetik işlər görəcəyik, sonra gələcəksiniz ki, Bəli. ev siz istəyən kimi. Dedit olacaq da, Olur ondan mu sonra, ya? ondan sonra. Necə eləyəcəksiniz ki, bu yumru olsun? Ay müəllim, o yumru, siz evin yumrudur da, düzdür? Hə. Orada yumrudur. Biz bunu əvvəlcə 4 bucaq tikirik, sonra onu o şeylə belə düzəldir, yontalıyıq. Neynə? Nədir də? O şeyin adı yadımdan çıxır demişəm. Dünən də Kadinlə. Kadinlə. Kadinlə, hə. Beşli kadinlə yontalayırıq. Özü 2 dənə. İki dənə. Bir tərəfdən o, bir tərəfdən mən. Yanaqda rahat. Son xəbəriniz var ki, ya siz məndə pul qoymadınız. Gəl sayaq. 315 manat bir. Üstə gələk 127 manat. Üstə gələk 190 manat. Üstə gələk 91 manat 50 köpük. Üstə gələk 6 manat 80 köpük. Üstə gələk bir də 6 manat 80 köpük. Mən sizi yandırmır ha. Bu 6 manat 80 köpüyü var ha 2 dənə. Bu ilə nə eləmisiniz? Nə eləmisiniz? Bu boyda pulla nə eləmisiniz? gedib də müəllim. Elə bu ay təkcə 500 manat arağa gedib. Hara? Qabağa gedin. Qabağa gedib. Evin də, bax bir tərəfə vurmuşuq şpaplyovka. Bir tərəfə sement. Bəli. Bir tərəfə əhəng. Bir solo da dimariya vurduq ki, qışda soyuq olmaz. Bəli. Boyda pulu bir dənə divara niyə qoymusunuz ki? Mən benim nə tikirəm? Berlin divarı zat tikirəm. Bir divarı işin gördünüz, keçin bu biri divara da. Nə qədər eləyir bu? Ha, bu eləyir hamısı belə 6 manat 80 köpük. Yenə 6 manat 80 köpük. Kadinin biri 50 manatdır, ikisi bir edir 100 manat. 100 manat, hə. Toplamda. Yaxşı, deyəm. Gələ. Gələ. Ver. 2 dənə 50. Hər kadiyə biri. Bəli. Mən ürür istəyirəm, amma siz taksi şoförüsünüz də. Siz taksi ilə bu qədər ev tikdirirsiniz rahat. Mən taksi sürücüsü deyirəm. Hə. Mənim belə 10 dənə maşınım var. Mən indi belə 10 dənə maşınım olsa mən də beləcə evlər tikdirə bilərəm. 10 dənə maşının olsa belə ev tikdirərsən, amma baxır hansı şirkətə verirsən maşını. Əgər maşını Soundrise şirkətinə versən, bax onda 3 dənə də belə ev tikdirərsən. Çünki onlar sertifikatlaşdırılmış sürücü seçirlər, psixologiyası yerində olan sürücü seçirlər. Maşına baxırlar, pastayan əlaqə saxlayırlar. Bildim hə müəllim, çox sağ olun. Biz başlayaq yavaş işlərimizi görməyə. Hüseynim, neyle eləyirsiniz? Kadin. Kadin, Kadin. Narahat Sağ ol olma. müəllim, sağ ol. Uy lələ, 100 ilə belə gəldi. Sənə 100 gəldim ama. Dedit. Bildim, boş-boşuna pul aldı, bax, neyniyəcək? Ona necə neydi? Gedib buna mələməyə. Məsələn deyirəm mələməyə. Gedib yazıq xaçxana var ha. Gələ ora. Mən xaşıyacam. Mən də xaçıyam. Amma içməyəcəm. Gələ, sən də ye. İçməyəcəm, xaşıyacam. Gəl. Yo, yo, yo. Gəl lan.